Uşaqların normal inkişafı üçün öncə onların ilk fiziki motor və nitq inkişafına diqqət etmək lazımdır. Bunu STV xəbər açıqlamasında psixiatr Azər Bağırov bildirib. Həkim qeyd edir ki, müəyyən aylar var ki, uşaqlar həmin motor inkişafını tamamlamalıdırlar. Uşaqların doğulduğu andan başlayan motor inkişafı prosesi əsasən məktəbə qədər dövrdə tamamlanır. Motor bacarıqları bədən və ağıl arasındakı koordinasiya nəticəsində həyata keçirilən praktiki hərəkətləri əhatə edir. Telefondan istifadə edə bilmək, içkinin qapağını açmaq və ya səhər yuxudan duranda sadəcə yatağı hazırlamaq kimi fəaliyyətlər motor bacarıqlarla bağlıdır. Körpələrdə və uşaqlarda motor inkişafı qidalanmadan, oynamağa, yazmadan, yeriməyə qədər bir çox fəaliyyəti əhatə edir və həyatın ilk 6 ilində tamamlanır. Bu qabiliyyətlər isə 6 yaşından sonra sürətlə artmağa davam edir. Yerimə, oturma, iməkləmə bu hərəkətlərin başlaması eyni zamanda da nitqin bu öncəliklə hecalanma və yaxud da ki, müəyyən hecaları dilə gətirmə və eyni zamanda da deyilən sözləri, valideynlərin verdikləri qısa əmrlər, komutları, yəni ki, başa düşdüyünü hiss eləməyimiz lazımdır. Bu da ortalama uşaqlarda ən çox olduğu aylar 16-24-cü aylar arasında bu nitq inkişafı artıq başlayır və uşaqlar ilk sözlərini deyir, daha sonrasında cümlə qurma şəklində inkişaf edir. Uşağın inkişafındakı bu şey ən böyük direnç etapıdır. Çünki bir çox xəstəlik, məsəl üçün autizm spektr xəstəliklərin ilk əlamətləri, ilk başa düşülən əlamətləri də elə bu olur ki, uşaqda nitq gecikir, nitq ləngiyir, nitq inkişaf etmir və uşaq digər göz kontaktı qurmur, digər yaşıdlarından oynamır, ünsiyyət qurmur. Yəni, buradan artıq autizm dediyimiz uşaqların çox ağır bir xəstəliyini biz düşünməyə başlayırıq. Bundan sonra uşaqlarda bəzi vərdişlər formalaşır. Bəzən onlarda sidik qaçırma kimi problemlər aşkarlanır. Həkimin sözlərinə görə uşaqlar 4-5 yaşa qədər məktəb öncəsi öz yaşıdları ilə ünsiyyət qurmağa başlayırlar. Uşaqlar yaşıdları ilə oynayarkən oyunların içərisində fantaziya qurmağa başlayırlar. Lakin bu çox vaxt mümkün olmur. Belə ki, onlar nə oyun oynaya bilir, nə də fantaziya qururlar. Təəssüf olsun ki, bu cür şikayətlərlə valideynlər son dönəmlər həkimə daha çox müraciət edirlər. Bundan sonrasında artıq uşaq məktəb dönəminə başladığında orada intellektual fəaliyyət başladığı üçün bizim ən önəmli baxdığımız şey uşağın diqqət funksiyalarının nə dərəcədə yerində olmasıdır. Çünki intellektual qabiliyyət üçün uşağın diqqətini bir şeyə yönləndirib orada saxlaması lazımdır. Və ən sıx gördüyümüz xəstəliklərdən birisi olan diqqət əksikliyi və hiperaktivlik xəstəliyi olan uşaqlar məhz bunu edə bilmirlər. Müəllimlər, məsəl üçün, dərsdə deyirlər ki, heç cür dərsdə otura bilmir. Ya arxada birinlə uşağı danışdıracaq, ya birinə sataşacaq, ya birini vuracaq, ya dərsi pozacaq bu şəkildə. Amma deyir, zehni yaxşıdır. Yəni, zehnində bir problem yoxdur. Oxusa çox, beyni çox yaxşıdır. Amma uşaq diqqətini saxlamağa bacarmır. Bəzən zəkası yaxşı olan uşaqlar 5-ci sinifə qədər bir şəkildə qulaqdan eşitdiklərini idarə edirlər, amma 6-cı sinifdən artıq dərslər çətinləşdiyi üçün bu yaşdan sonra diqqət əksikliyi böyük problem olmağa başlayır. Uşaq dərsdən uzaqlaşır, dərs başarısı aşağı düşür və ondan sonrasında gedərək artan bir şəkildə yəni müəllimlərdən şikayət gəlməyə başlayır, uşağın dərs şeyləri daha da aşağı düşür və bu şəkildə davam edir. Yəni burada mütləqdir ki, uşağın diqqət əksikliyi yöndə bir müalicə alsın və dərsinə normal qayıda bilsin. Həkim qeyd edir ki, yeniyetməlik dönəmi ən çətin dönəmdir. Bu vaxtda uşaqlarda psixiatrik xəstəliklərin başlama yaşı ola bilər. Psixiatrın sözlərinə görə yeniyetməlik dönəmində onlarda qorxular yaranır. Bəzən məktəb vaxtlarından ayrılıq qorxusu yaşanır. Yəni valideynlər 3-5 saat uzaq qala bilmirlər. Belə uşaqların məktəbə adaptasiyası çətin olur. Bununla yanaşı uşaqlar gecələr tək yata bilmirlər və ya otaqdan otağa keçməkdə qorxu yaşayırlar. Belə olan halda valideynlər keçər gedər deməməlidirlər. Vaxtında həkimə müraciət etməlidirlər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.